Hamınızı salamlayıram. Bugün çox sadə peçeni hazırlayacaq. Bunun üçün bizə lazımdır sadəcə 4 ərzaq, yağ, şəkər, yumurta və un. Yağı otaq şəraitində isitmişəm, yumşaltmışam. Pesoxla qarışdırırıq. Yumurtamızı əlavə edirik. Yumurtanı yaxşı yağa yedizdirdikdən sonra unumuzu əlavə edirik. Un apardığı qədərdir. Məndə burada 2 stəkan yarım un gedir. Xəmir yoğururuq, xəmiri paketə qoyuruq və soyuducuda saxlayırıq. İstərsəniz soyuducuda çoxlu saxlaya bilərsiniz. Əgər tələsirsinizsə, mənim kimi bu soyuducunun buzdolabına qoya bilərsiniz, buzluğuna. Demək, burada artıq əlimlə yoğururam xəmiri və görürəm ki, unu azdır və bir az da əlavə edirəm. Dəqiq ərzaqları aşağı yazacağım. Baxın, belə yumşaq xəmir alınır. Bunu paketə qoyuruq və dediyim kimi buzluğa aparırıq. Demək, baxın, xəmir artıq bərkiyibdir. Biz ayacıqlar eləyəcəyik. Beləncənə formalarımız var və bizə qosunduq lazım olacaq. Demək, xəmirimizi yayırıq. Onu deyim ki, çox nəzik yaymırıq. Çox da qalın yaymırıq. Hardasa 0,5 mm, bəlkə ondan da az. Və formaları ay formasında kəsirik. Baxın, belə. Hər formanın üzərinə badam, qoz, istərsəniz M&M's konfetləri qoya bilərsiniz, istərsəniz demək, mən burada xəmiri qırmızı rəngə boyadım və ürəklər düzəltdim, ürəkdə qoydum, güya bizim ayıcıqlarımız, demək, qoz fındıq qucaqlayıblar. Baxın, beləncinə. Əgər yapışmırsa, məndə burada bəzilə yapışmırdı. Yapışmırsa, suyun köməyi ilə yapışdıra bilərsiniz. Baxın, beləncinə zubaçiska ilə gözlər də düzəltdik. Dediyim kimi, qırmızı xəmirdən ürəklər kəsib qoyacam bu formada. Və 180-200 dərəcədə pişiririk. Gördüyünüz kimi peçenlərimiz ağ alınır, sadəcə altı qızarır. Eynən bu xəmirdən də torta topper düzətmişdim, demişdim sizə. Bu da ürəkli olan aycıqlarımızdır. Bunları da pişirdik və peçenləri şokolad və yaxud icinglə bəzəyə bilərsiniz. Məndə icing qalmışdı, onunla bəzədim. Artıq peçenlərimiz hazırdır. Biraz düzdəyib bəcərdilər. İstəyirəm sizə göstərim, içi nətərdir. Baxın, xırt-xırtdır. Dəqiqə, Ruslan xırtıldadır. Buyurun, sizlər də hazırlayın. Əminəm ki, uşaqlarınız bəyənər. Bizimlə qalın, hələlik.